Hə dostlar, deməli Laçın rayonunun Ağalımız kəndinin qədim turşu bulağındayıq. Sularımızı doldurduq uşaq turkalara. Kimə qismət ola ola da, onsuz da bunu çox saxlamamam. Videoya baxanda deməyin, mənə niyə saxlamadın, mənə o sudan niyə vermədin. Allah rəhmət eləsin, rəhmətlik Mamet dayımın bir vaxtlar 84-cü ildə Jelazovsk kremi aldığı kruşkayla. Mənə hədiyyə elədi kruşka ilə, xüsusi mineral su kruşkası ilə. Bismillah. İnşallah bu suyu muş edirik geri. Bismillah. Hər kəsə nəsib olsun. Gəl buraları gəzik görmək.